Qazlı 2022 kifayət qədər mürəkkəb məsələdir. Bizdə qazın qiyməti prinsipçə o qədər də yüksək deyil. Bunu Maliyyə Naziri Samir Şərifov Milli Məclisin Gənclər və İdman, Əmək və Sosial Siyasət, Aqrar Siyasət, Regional Məsələlər, Təbiət Ehtiyatlar, Energetika və Ekologiya Komitələrinin birgə iclasında 2024-cü il üçün büdcə zərfinin müzakirəsi zamanı deyib. Nazir bildirib ki, bu kifayət qədər mürəkkəb məsələdir. Ona görə də sosial həssas əhali üçün müəyyən limit qoyulub. Həmin limit çərçivəsində qazın qiyməti daha ucuzdur. Limitdən yuxarı hissəsi isə daha bahadır. Bu məsələ sadə məsələ deyil. Ona görə bunu açıq etiraf etməli idi, nazir qeyd edib.